Beyləqanda maşın su kanalına açdı. Ölənlər və yaralı var. Beyləqanda ölümlə nəticələnən yol qəzası baş verib. Minik avtomobili idarə etməni itirərək su kanalına düşüb. Hadisə rayonun Daşburun yolunda baş verib. Belə ki, 50BT575 dövlət nömrəli nişanlı Mercedes markalı avtomobilin sürücüsü idarə etməni itirərək yol kənarındakı su kanalına aşıb. Nəticədə avtomobildə 3 nəfərdən ikisi ölüb, bir nəfər ağır xəsarətlərlə xəstəxanaya çatdırılıb. Faktla bağlı araşdırma başlanılıb, ölənlərin kimliyi araşdırılır.